Ne de kıvrettin. Burada oturan bizim cavanlara müracaat ediyorum. Ben de dahil olmağla bir arada hele müharibə zat başlamamıştım. Deyirdim ha, bunlardan iş olacak. Çalvar cırıq, saqqal belə açacak. Birden onlar asker oldular. Milli kahraman oldular. Elə vətən onlar qorudu. Bəli. Vətən sevgisi daxildəymiş bizdə. Hamımızda var. Sənin bu şehrin beni kövrətmədi. Bir daha. Çünkü biz artık yaşımızın o dövrüdür ki, biz qiymət vermək istəyirik də. Mən gedib evdə birden dedim ki, məni də aparsalar gedərəm. Tural sənə danışıram. Gedib kömək eləyərəm da. Bir, heç olmasa o Plymouth'un qatarına patron takarım, dedi papa sen gidem Mersa. Dedim kızım niye? Dedi ki hep oturacaksan diyeceksin oğlum, o patronu ver bura. O halın yoktu da yani bunu. Ben yine deyirəm, aziz benim balalarım, siz fəxr edin ki Azerbaycan'da yaşayırsınız. Ben Nurettin'in bu sözüne yekunu biz belə... Biz fəxr edirik. Fəxr edin bu Azerbaycan'da yaşayırım. Beni de kövrettin.